Qayıdaq indi Leylanın məsələsinə. Təşəkkür, minnətdarım. Qayıdırıq Leylanın məsələsinə. İndi Leyla nə qərar verəcək? Qərarı nə olacaq? Tağı mənim sizcə. Yəni, versin mi razılıq? Anarı qoşar. Yo, Leyla əgər tutulmaqdan, belə deyə, cəza almaqdan qorxursa, mən ona deyirəm tutmayacaqlar, amma indi insanı da cəza almaqdan qorxursa... Axı, əvvəl oxu ödəməli də yığılacaq oraya. Əlbəttə, borc yığılır, mütləq ondan razılaşsın. Biz indi Anardan xahiş eləyərik. Amma Leyla, indi Anar öz başına durub sənə bilməm, o qədər böhtan atarmı ki, bu evin içində belə şeylər olub falan, o biraz ağır məsələdir. Yəni, adamın əti pəşir, adam pismasın, yəni, inanmaq istəmir ki, bizim ölkədə belə şeylər olsun. Biz adətən belə şeyləri xarici ölkələrdə eşidirdik, yəni biz öz ölkəmizə bunu yaraşmırıq. Amma istəmirik, amma ki, neyiniyək ki? Bilirsiniz, Zülfiyyə xanım, mən bir şey deyim sizə, baxın, yenə edirəm, biz kişilərin həm fiziki cəhətdən, həm də digər cəhətdən bəzi imkanlarımızın genişliyi var da. Yəni, xanımlar misal üçün gedir saat 3-də evə gələndə, amma hüquq bərabərliyi var, təbii ki. Xanıma hamı o dəqiqə başqa adlar qoşacaq, deyirsəm. Yaxşı, Leyla versin mi qərar? Amma kişi gələndə onu demirlər. Leyla, dedim də, Leyla mütləq qərar versin ki, qərar versin ki. Onsuz da mən sizə bir söz deyim, Leyla xanım. Bugünə qədər biz o şeylərlə bağlı xanımlara da, bəylərə də kömək eləmişik. Kim istəyir, xaricə uşağın aparılması ilə bağlı məhkəmə vasitəsində heç qarşı tərəfin razılığı olmadan da qətnamə çıxır, eləyirik onu və göndərir, gedir. Yəni, bunu onsuz da eləyəcək bu adam. Biri var xoşluqla, yəni elə bir şey eləyəsiniz ki, filanda, hə, rahat. Bir də var ki, belə eləyəndə bir sizə problem olacaq gələcək. Ay, ana. Ana. Bəli, bəli, işləyirəm. İndi deyirsən ki, o razılığı versin, mən çəkirəm mi alimenti geri deyirsən? Yox, alimentimi də alacağım, razılıq kağızında mən qanunu məhkəməni alacağım. Onlar bir kəlmə, deyim mən. Bax, səbəb sırf anana zülüm etməyi də var, hə, içində. Bəli. Anana əziyyət deyirsən verib, nə əziyyətləri verib? Mənim anama nə əziyyət verib? Orada yalanlar çıxıb danışıb, yalanlar çıxıb danışıb, evə kişilər soxulmuş, ne edilmiş. Onun ən çox da indi... Yox, burada elə söz deməyib anan haqqında. Deyir ki, sadəcə içki içirlər hamısı bu sözdür. Araq içir, 64 təvəllüdlər gəlinin yanında araq içərmi? İstəyirsə anama verim, anamla danışın. Ver, amma başlasan sonra canlı yayın qorulduğunu bildir. Alo. Hər vaxtınız xeyr olsun. Salam, salam, qədər. Siz Leylanın xalasısınız. Oldu, oldu, bəlli oldu. Onu mən saxlamışam qız vaxtı. Mən saxlamışam, mən Kamailə. Deyir, qaçdı, belədi, belədi. Sənə o hamilə ola altayızlarında hərə qaçdı? Bax, onun danları var. Bir növrə, birinci polis görməsi var onun. Altaylıq, qarında, bala, ona getib başqa kişilərdə 10 gün yaşadı. Onu kim qəbirlədi? Deyir, xalatı qəbirlədi. Hələ evli olmayanda gedib başqası ilə... Evli olurlar, evli olurlar, evli olurlar. Qarında, 6 aylı çox olurlar. Gedib başqa kişilərə 10 ay, 10 gün yaşadır. Yaxşı, ay Kamailə xanım, o iddiaları rədd edir, nəysə. Gələk, necə bir gəlin olub sizə? Necə, necə? Xasiyyət baxımından necə gəlin olub? Yəni, əvvəllər necə idi? Pis, pis, qoşuram. Mən 15-ci bələdə yaşamışam. Gəlin adı onun sözü, onun danları. Qoşa mənə dedi ki, Kamailə xanım, bu qadın budan çıxmalıdır. Yaxşı, o tərəfin bildi, ver ananın, adanın adı nədir? Biraz aram-aram danışında, dolar, biraz aram-aram, yavaş-yavaş. Başa düşək, aram-aram. Göyçə xanım da necə olub? Ay, ay, Kamailə xanım, bir dəqiqədə nə olar? Bəli, bəli. Göyçə xanım bacınızdır, doğma bacınız. Bacıdır, hələ bacı olmasa yaşı, 10 yaş mənim böyüktür. Deyir ki, Kamailə türmədə yatırsın, türmədə, yemək yapacağım türmədə. Mənim mal gətirmişəm Türkiyədə, mənim yolda tutublar. 15 gün yatırmışam tərdə, yatırmamışam, qalacağım tərdə, mallarla. Mən arviyyətçi qadırmamışam, arviyyətçi. Bax, heç kürsəyən qardaş. Ay, sağ ol, əziyyət etmişəm, paltar. Yaxşı, bəs qardaşların nədir bu alimət məsələsinə? Qardaşlarım deyir ki, qızım dedi, özüm bir yətən dedi. Sən uşağın mən baxmışam, bax, mən nənə, Kamailə. Bak, Kamailə baxıl, qırıcım, doğulan gündə atdı, sümə qarşısı getdi, başqa kişilərə getdi. Yaxşı olurlar. O uşuna ələ gedib boşaldı. Aydın, Kamailə xanım, sizlə danışmaq çətinliyi çəkirik. Biz nə olar, aram-aram danışırıq da. Yaxşı, deyirsiniz ki, bu alimentin üstündə qalıram, alimentdə tutulacaq gəlininlə. Bəli, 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 mən alimenti alacaq. Bu düzgün... Mənim uşağım nədən? Üç doğmalıdır. Türkiyədə mənim oğlumun polisləri orada qolbağı göndədirlər. Kamailə xanım, dediyiniz iddia doğrudursa, 10 gün bu adam gedib başqa harasa, sonra onu niyə qəbul elədiniz bəs?
Uşağa görə, qarında uşağa görə. Yaxşı, oğlunuz da uşağa görə qəbul elədi. Sən özünə soruşma, Leyla, hara getmişsiniz? Alın səsini. 10 gün hara getmişsiniz? Xeyr, mən 10 gün anamın yanında olmuşam. Bunu da qonşu hamısı şahiddir orada. Hətta o məni döyəndə də. Hətta məni döyəndə də qayıtdı. Hətta mənə çünki qonşular arasında bu söhbət gəlir. Xeyr, qonşularım hətta mən getmişdim bu yaxında da qonşularım da evə məni çağırdı. Dedi sən canını götürüb qaçmısan dedi. Hətta məni döyəndə də qonşularım özü də şahid olubdu orada. Hətta orada qonşularım hamısı mənim yaşıma pisim hamısı bilirlər. Siz bilirsiniz ki 10 gün çıxdı getdi və mən onu sonradan uşağa görə qəbul elədim. Bu harda yazılıb? Necə olar? O tərəfə getməyək də, yox. Yəni, mən bu... razı deyiləm. O tərəfindən bağlı danışmayaq. Bu iddia alın səsin. Kəmalə xanım məni eşidir indi. Kəmalə xanım. Ay can. Canınız ağrımasın. İndi yəni bu fikirdən əl çəkmirsiniz. Biz deyirik bəlkə. Xeyr, xeyr, xeyr. Allah yerə düşdü də. Alibəsi alacağam ondan. O uşağa tutar qoydu. Uşağın tayı düşdü oxumalısa. Ver anara, telefonu ver anara, telefonu anara ver. Ha, anar, anar. Alo. Anar, tağım əlinin anar. Sualı var, buyurun. Bax, qardaş, sən tutaq ki, xanımı yüklədin alimentlə, bu da hansısa bir cəzanı aldı. Ha, mən də onu istəyirəm cəzanı. Deməli, udduğun şey nə olacaq orada? Məsəl üçün sən... Udduğun şey mənim anama verilən əziyyətlər. Onları çıxadacam. Yəni, o yox, o əziyyətləri yəni geri qayıtmayacaq axı. Yəni, əziyyətlər olub keçib qalır. Mən əziyyətləymişəm, baxı. Mən 8 il yaxşı, bəs, onda bir dənə sual deyirəm. Uduzluğun nə olacaq? Uduzluğun? Aha. Uduzluğun heç uduram saydım mən. Qoy, deyim uduzluqlar bu. De. Sənin övladın böyüyəndə birdən polis işləmək arzusu ola bilər. Hüquq-mühafizə orqanlarında işləmək arzusu ola bilər. Əmin ol ki, onun anası... Əgər məhkumluq olsa, onu heç vaxt qəbul eləməyəcəklər işə. Bu bir. Sizə, qurban olaram. Aha, de. Başda dönərəm sizə. Buyur, mənim övladım, ikinci aləm mənim qol çəkib. Analığı götürdürüb. Onda niyə alimət yazılır buna? Mən məhkəmə olmuşam. Bizlə ayırdı buna, hər şey qalmış. Bir dəqiqə, anar, gözlə. Anar, bir gül. Nə oldu? Atalıq verəndə başqası alimət kəsilir? Yenə də kəsilir. Bax, atalıq hüququndan məhrum ediləndə də alimət öhdəliyindən azad edilmirsən. Analıq hüququndan məhrum ediləndə də aliment öhdəliyindən azad edilmirsən. Yenə də alimenti ödəyirsən. Yaxşı, indi tağ mənim davam edirsən. Bir polis orqanlarında işləmək, sonra nə problemlər çıxa bilər? Yox, bu kifayətdir də. Bu dəqiq uşaqların elə az qala 50%-nin arzusudur ki, belə. Ondan sonra ikinci nədir? İkinci nədir? Ay ata, sən anamı mənim, o mənim anam idi. Lap ikinci nədir? İkinci nədir? Qardaş, nə inəsən də? Sənin uşağın böyüyəndə, yəni özünü tanıyanda həyatı boyu heç vaxt öz anasını tutduran kişiyə, atıya hörməti olmayacaq. Deyəcək ki, axı o qadın idi. Yəni, qadını kişinin tutdurmağı biraz kitablara yazılmayıb da. İndi biz bilirik ki, uşaq böyüyənə qədər az da olsa o mental dəyər qalacaq. Onun qanında tüşkən axırsa, qalacaq orada. O fransız deyir, alman deyir, başqa millət deyil. Yəni, bu da sənin uşağın, yendirəm, onsuz da bütün Azərbaycan bilir, tanıyanlar bilir ki, yenə də bu sənin uşağın anasıdır. Məncə sən üstünə getməsən daha yaxşı olar. Bir kişinin bir qadınla prinsip aparması ümumiyyətlə kişinin böyütmür. Kişini daha da cılızlaşdırır, balacalaşdırır. Mən, tək mən yox, inanın bütün dahilərdən soruşun, bütün kişilərdən soruşun, özünü tanıyan adamlardan soruşun. Qadınla mübarizə aparan İraq səndən ancaq üzdən İraqlar olur. Mənim tanıdığım olub İraq Amil bəydən, Amil kişidir. Yəni, onun belə pismasın, ona mən öz başımdan cavab deyəm. Amma kişi olmayan, orientasiyasını itirən aparıcılar var ki, onlar qadınlarla məhz mübarizə aparırlar, qadınlarla intriqa girirlər, kişi ilə o şey yoxdur. Çünki o hisslərlə oynayır da, belə deyək. Ona görə də, qardaş, sən inşallah kişi statusunu gözəl saxla, möhkəm saxla, uşağımın anasıdır, hər nədir, sənin üçün dünyaya gətiribsə onu, elə onun o sancıları, heç kiminə, heç bir kişi onu dözə bilməz o sancıya. Bırax başını qoçsun, geçsin. Daha da bütün hər şey eləmirsən, onsuz da keçirdəcəksən sərhədlə, uşaq da qalıb sənin yanında böyüyür. Güyə ki, o tutuldu, çıxdı, sonra nə olacaq, mələk olacaq. Yəni, ondan sonra da sənə nə bilim, mən şəxsən heç vaxt sənə yaraşdırmaram. Ümumiyyətlə, Azərbaycan kişisinə, bir müsəlmana bunu yaraşdırmaram. Aydın, indi qulaq asın, Zahir müəllim, siz nə məsləhət görürsünüz? Bir kişi olaraq. Mən söz tapa bilmirəm. Söz tapa bilmirəm. Hamımız şoktayıq, valla bu. Və Anar da deyir, Anar eşitirsə məni? Eşitirəm, əlim, eşitirəm. Və Anar da özü də etiraf edir ki, bəli, ölkədə ilk olaraq mən edirəm və qoy elə bu ilkə də düşsün. Hə, belə başa düşdüm də. Bəli, alacam da.
İlk deyil. Alınmak için alacak uşağı da almak kabağı. Yani tağım benim sizə bu qədər, bu qədər tövsiyələr verdi ki, bax bu sizin gələcək. Mənə dağ çəkib xanım, dağ. 8 ildən sonra mahalə qurmuşam. Başa düşürəm, ana. 8 il uşaq taqlamışam. 6 ata taqlayı 8 il. Bu sənin övladının anasıdır. Və sən də övladını götürmüşsən. Bunları danışmırıq, bunlar keçmişdə qaldı, biraz gələcəyə, bəlkə biraz gələcəyə baxasınız. Və doğrudan da Tağım əlim də qeyd elədi, gələcəkdə o uşaq anasını tutduran bir kişiyə necə ata deyəcək? Mənim övladım məni bilinir, 8 il mənim anam, həm atalıq eləyib ona, həm analıq eləyib mənim anam, əziyyət edir. Aydındır, anar, aydındır, bunlar aydındır. Təşəkkür, mən sizinlə verilişdən sonra yenə də danışacağım. Allah xəyətlər, amma Leyla. Uşağın uşaq üzüşdürəm. Uşağın uşaq panetikası var, uşaq dünya görüşü var. O böyüyüb özünü tanıyanda biraz hadisələrə fərqli baxacaq. Yəni bu gün uşaq kimi ağrıcaq. Leyla, bax indi sənin də qınaq nədir? Sən yəni boşanmısan, hələ övladını yanına almadan bir saniyə sakit. Ay cəmahat. Sən hələ övladını, bir övladına mübarizəni sonlandırmadan tez ərə getməyin. 2020-də ərə getmirsən, onda sənin hələ birinci yoldaşından olan, bax bu mübahisəli uşağın, düşünməmsən, düşünsəydin, sən ərə getməzdin. Düşünsəydin, birinci uşağı alardın, mübahisəni o cür aparardın, sonuna kimi ərə gedəndə artıq bilirsən, getmirsən ərə, yəqin qaynana da var, qaynata da var, biraz orada baldız, qayın, qardaş, bacı, nə bilin, ailəm dəyib bir-birinə, elə ərə getmədən bir ayda 4 dəfə məsələm icraçın yanına gedə bilərdin uşaqla bağlı. Amma ərə getmirsən deyənə, o bəlkə 3 ayda bir dəfə olur. Axı, vaxtın olmayıb, yenidən hamilə olmuşsan. Mən adım kimi əminəm ki, bu neçə ildə bu xanım uzağı 4-5 dəfə cəhd edir. Onu deyirəm, hamilə, reallığı danışmaq lazımdır. Hamilə olmuşsan, gedə bilməmsən. Uşağının neçə yaşı var indikinin? 2020-də ailə həyatı qurmuşam. Mən sualı necə verdim, Leyla? Deyirəm, uşağın neçə yaşı var, ikinci uşağı? İkinci olur, 1 yaş yarımdır. Yaş yarım, 2 il yarım ərzində sənin heç vaxtın ola bilməzdi ki, sən qalasan polislərdə. Amma ərə getməsəydin, əgər sənin münasibətin olmasaydı başqası ilə də, nə barədir, ciddi, yəni boşanmışsan, haqqındır, sənə heç kim qadaq eləmir. Bax, o zaman sən uşağını alacaqdın, qapıda yatardın, bura xanımlar gəlib deyirsən ki, getmirsən, bir dəfə getdim, məni söhüdülər, qovdular. Ay qardaş, bir söhüşlə nə olacaqdır, mübarizəni aparardın. Orada desəydilər ki, 1 milyon pul var, söhüş nədir? Gecə səhərdən axşamdan yatardılar ki, o pulu götürsünlər. Onu deyirəm. Söhüş nədir? Hər şey dözər. Yəni, bax, səhvi burada eləmsən. Səhvi burada eləmsən. Və ərdə oğlu ola prinsipə durmusan. Ola bilər ki, yenə də deyirəm, yoldaşın da deyib ki, əşkin, narahat olma filan. İndi yoldaşın ki, necə ki, sənə dəstək verib, alıb səni. İndi bu işin, çünki o razılıq geri götürməsə mümkün deyil. Geri götürməsə başqa yol yox. Var başqa yol. Həbs eləməyəcəklər, amma pul yığılacaq. Yox, pul yığılacaq. Həbs deyəndə ki, yenə də cəza alacaq, amma yüngül alacaq. Nə qədər almet yazıblar? 300 nə qədər yığılıbdır. Nə qədər almet yazıblar? 300 nə qədər yığılıb dedi. Yığıldığın deyir də. Hə, amma ayda 130 manat pul kəsiblər. Yaxşı ki, hələ hörmət eləyiblər. 220 eləməyib. Ata da yoxdur hər halda sizlərdə. Var anan, ata, sənin. Mikrofona. Varıdır, bəli, varıdır. Bəs onu deyirik, yox, sahiblənsin, amma bir uşağının mübarizəsini aparırsın. Qardaş, bu 300 manata görə hansı kişi razı olar ki, arvadını tutsunlar? Bəs bunun indiki hal-hazır ki, hər-hara baxır. Mən bundan danışıram, qardaş, mən başa düşə bilmirəm. Ər deyəcə, mən sənin uşağına aliment ödün yenə. Ər deyəcə, yaxşı, onda qoy elə aldıq arvadını içəri atsınlar, onda xoşbəxt olacaq ər. Mən başa düşəmirəm. Qardaş, 300 manatı gedib restoranda elə qəşə ora-bura sağa-sola xərcləyə bilirlər. Arvadı üçün xərcləyə bilirlər. Alimətlə bağlı məhkəmə yekunlaşıb. Bəli. Bəli.
maraqlanmayıb uşaqla. Uşaqla maraqlanmayıb bu ərə gedib. Bu 2020-də bu Leyla əgər ərə gedibsə, deməli 2019-dan artıq bunun danışdığı olubsa, boşanıb 2018-də zadlar. 2019... Hələ indi laf özür deyək, mənəvi boşanma da olsa, ən azından 2020-də sən hansı ayda nikaha daxil olmuşsan, baxacam indi. Deyəndə bilmirsən hansı ayda. Onun yerinə niyə deyirsən, bilirsə deyəcək özür. Yadımdan çıxıb öz olamışsan. Deyir, bilir. Mən indi deyir niyə soruşduğumu, ver mənə görə. Daxla bunlar. İyul ayının 29-unda nikaha daxil olur. 2020-də. Yox, yox, bu doğum tarixi üzvüsün. Sentyabrında, hə? Özü 20-də yox, 21-də nikah daxil olmuşsun. Bəlkə 20-də ərə getmişsən 21-də bax. Çünki sənin uşağın 20-də olub axı. Deməli, bir ildə çıxırıq bundan. 19-da, çünki dərhal mənim tanış olan kimi evlənən var indi. Ən azından bir 4 ay, 5 ay keçir də. Özü ikinci evlilikdirsə, bu bir il keçir ən azından. Araşdırma. İndi o bəy özü bilər, amma sabah bizdə danışacağımız məqamlar var. Hər halda sizi bir iki quruma göndərəcəyik bu bəy, öz yerində. Bəlkə nəsə əldə etmək olar. Yoldaşın nə deyir bu? İkinci yoldaşın nə deyir bu? Valla, ikinci yoldaşım heç nə. İkinci Qarabağlıdır. Qarabağda işləyir. Özümdəki veteran ailəsiyə. Deyir, gec etdə, soğuklu çək gəlir. Mən gözləyəcəm. Çox gözəl dedi Zahar, çox gözəl. O yandığından deyir, Zahar müəllim. Əsəbindən deyir o sözü. Əsəbindən deyir ki, yəni, bax, o sənə dəstək olmalıdır. İndi Allah uzaq eləsin, Allah uzaq eləsin. Allah çox uzaq eləsin. Yəni, yoldaşıma zəng eləyə bilərsiniz. Ayrılmağa kimi gəlir bu məsələ. Deyər məsələnin uşağına baxana. İkinci uşaq da əlindən hava çatlar. Ondan sonra başı qalxır. Birdən çaşıb, geridən uşaq zat dünyaya gətirər sənə, Allah xətrinə. Bir evladım var. Qadam sabah deyəcək ki, bu da alimentə görə tutulan qadındır, bu mənə lazımdır, boşayın, uşağı da verilmədir. Yəni, yoldaşımın nömrəsi dava, verə bilərəm. Nəyindir, qohumluğun çatır yoldaşı? Xeyr, uzaq bir yerdə. Mən 300 manatı verməyəcəm, qoy tutulmağıma razı olacaq, amma verməyəcəm onlara mən pul. Tutulmağıma da razı olacaqam. Qoy görüm, axırda nəyəcə tutulacaqam, həbsdə olacaq, amma verməyəcəm. Nə uşağımı verəcəm, nə bir iş, amma tutulmağıma da razıyam. Uşağı vermişsiniz, uşaq sizin, uşaq getdi qadası, uşağı aparacaq o Türkiyəyə. Əmin istəyir, yəni o deməsin, tağım əlim, yəni əmini də vermiyəcəm. Ay qadası, uşağı aparacaq o Türkiyəyə, siz nə danışsınız? Yolda, ikinci yoldaşınızdan bəlkə yapsın, kömək elə. Deyirsiniz ki, uşaq 8 il Türkiyədə böyüyür. Mikrofona. Ay sağ ol, bəs mən nədir ən? Sən artıq uşaqla maraqlanmamışsan, uşaq gedib, sən artıq ondan belə deyək. Təhsil versin, oxutsun, yaxşı yaşat. Bəlkə o 18 yaşında həyata bir başqa prizmadan yanaşar, bir başqa bucaqdan o gəlib səni axtarar. Mən sizlə razıyam, elə ömürlü də versin, o insan mənə yenə də alimin tələb eləyir. Yəni, yenə də deyirəm, bəlkə ağlı kəsən vaxtı yazışarsın, sən ona başa salarsın, amma indi sən onun arxanca düşməyimin heç bir mənası yoxdur. Heç olsa bu ailəni qoru, bu uşağı qoru ki, heç olsa bu yoldaşın səni qoyub getməsin. Bu, Amir düz deyir, bəlkə problem o qədər böyüyər ki, o səni qoyub çıxıb gedər ki, mən indi durub ona deyir, aliment verəcəm, deyəcək. Yəni, əslində bu Leylanın başına gələnlər, digər xanımlara bir örnək olsun deyirəm. Baxın, o deyə bilməz ki, yox, mən hər gün qapıda olmuşam, demir. Bir tərəfi də yaxşıdır ki, bəzi şeylər boynuna alır. Yəni, demir ki, mən qapıda yatmışam, yatmayayım. Ayıb, ayıb səs. Elə səslər də hamızın evini yıxan. Səs əldə heç nə deməkdir, səsi çubuq kimdə götürmürlər. Üzəkdə gedində, gedib adamı Türkiyədən məhkəmiyə verib niyə gətirdirirsən? Adam orada yaşayırdı da. Problemi həll eləmək üçün Allah adama dil verib, ağız verib. Bunu siz şirin dilə salsaydınız, bəlkə də ki, o adam sizdən aliment tələb eləməzdi. Siz onlarla qisasçılıq, onlar sizlə, siz onlarla onlar sizlə. Axırı da bu da gəlib çıxın siz bura. Leyla, nə demək istəyərdin anara? Valla, mən üçün demək istəməm. Tuturuz da o dediyini dedim, mən də uşağım əmili verməyəcəm onlara. Yəni... İndi digər xaloğlanlar falan anarla söhbət eləmir ki, ay anar. İndi bəlkə bundan sonra söhbət eləyərlər, çünki ayıb deyilən bir şey var. Hətta mən bilirəm ki, indi bu sosial şəbəkələrində bizə nə qədər yazan var. Bəli. Kim
Nə deyərdin ona? Bəlkə nəsə bir fikrim var deyərsən, o fikirlə nə bil, bəlkə üzrxahlıq elə, qaynana var, nə bilim, nəyin əmsən? Yox, üzr istəməyin istəmərəm, amma bəlkə də xaiş ola bilər ki, heç olmaz uşağımı verərəm, gəlsin, töyük, amma beş ədlə ki, almədi ləğv eləsin. Amma mən uşaq onu ömürlü verməsin. Anar da fikirləşdin onda bu sözü, Anar, ev yox, olub, valla çox qınaq gələcək sənə, həddindən artıq. Bax, bizim yanımızda, deyərik, getsin, versin uşağı. Yəni, apar Türkiyədə təbii ki, təhsilli və s. və ilaxır. Yoldaşı türkdür, bəni Türkiyə gedir, anasının ədinə görə. Anasının əri türkdür. Yəni, istənilən halda götür. Çünki valla, həm də bu, bəlkə də günahı da var, yəni bu xanım işləmir, eləmir, boş yerə, nə bilim, yəni bax da özün bir fikirləş, amma biz razıyıq ki, sənin o istəyini gerçəkləşdirək, çünki biz reklam arasında söhbət elədik bunu etmək. Bəli, onun səhvi var, məndən soruşarsansa Anar, onun səhvi var və bu səhvi, bəlkə də Anar bizə sual verir, sakit olaq da nə olar. Bəlkə də bizə sual verir ki, siz mənim yerimə olsanız, ay Amir müəllim, ay Tağı müəllim, ay Zahir müəllim, nə edərdiniz? Bəlkə də ən yaxşısını siz eləmişsiniz. Allah heç kimi o yerə qoymasın. Allah qoymasın. Ən yaxşısını deyirəm ki, bəlkə də Anar eləyib. Ən yaxşısını. Yəni, işləyən adamlar. O, deyirsə, qadın, görsən nə dedi? Dedi ki, gedib paltar gətirirəm, satıram Türkiyədən və s. Onlar o zəhmətə yanıb tökülür əslində. Onlar ona görə yanır, tökülür ki, mən tək oğlum üçün, tək oğlum üçün... Üzgün tərbiyə verməmsə, valla. Bir dəqiqə, Zülfiyyə xanım. Tək oğlum üçün mən gedirəm belimdə, əllərim çıxa-çıxa, qırıla-qırıla, gedirəm, geyim gətirirəm oradan ki, ailəmi dolandırım və bu da mənim ailəmin dəyəri, verilən qiymət. Mən deyirəm, deyirəm, Anar bəlkə də ən yaxşısını edib ki, bizim etməyəcəyimiz edib. O, humanizm göstərib hətta, ay Leyla. O, humanizm göstərib ki, elə alimiyyətlə kifayətlənib. Onlar bəlkə də bir uşağının xatirinə, bu cümlə var, bir söz var. Deyəsən Allah, Allaha yaxın olsun, məndən uzaq olsun. Bu prizma ilə yanaşarsa, biz də buradan deyək bir imza atsın, amma o alimiyyət o yığılacaq 18 yaşına kimi, Leyla onu ödəməyəcək. Sən də gedəcəksən, şikayət edəcəksən, bəli, o həbs oluna bilər uşağın 4-5 yaşı keçəndən sonra, indiki uşağı. Yə məcburdur ki, Allah acıq getməsin, hər il birini doxsun, ya da ki, həbs olmayacaq. Yəni, bunu da nəzərə alın. Hər halda mən yenə deyirəm, ola bilər ekranın o biri tayından deyirsən ki, siz bizim yerimizə olsanız, orada oturanlar, siz mənim yerimə olsanız, nə inəyərdiniz? Deyirəm, sən ən yaxşı adım atmışsan, amma ilkə də imza atmışsan ki, belə bir hal göstərmişsən. Mən və yaxud da belə də eləmək olar ki, anar, danışar, əgər qorxursa ki, sonradan alimiyyəti dayandıraram, bir ildən sonra Leyla yenə nəsə eləyər, belə də eləmək olar ki, bir ildən bir gedib o ödənişi sildirə bilərsən. Yəni, aldım deyə sildirə bilərsən. Yox, da indi nə olsa, o dildən kağız da sübut deyil. Tamam, zəngə də yenə də baxacaq.